Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialında müəllim-tələbə münasibətlərinin humanitarlaşdırılması, təlim keyfiyyətinin yüksəldilməsinin mühüm amili kimi adlı elmi-praktik konferans keçirilib. Konferansda Azərbaycan Dövlət Pedagoji Universitetinin bir qrup nümayəndəsi iştirak edib. Konfransda humanist pedagogikada insan fenomeni maddi və mənəvinin vəhdəti kimi, humanizm təhsilinin və insanın formalaşmasının əsası kimi, məktəbdə müəllim-şagird münasibətlərində müsbət psixoloji iqlimin yaradılması və onun tənzimlənməsi, müasir təhsildə İKT-dən, internet resurslarından istifadənin genişləndirildiyi bir dövrdə müəllim-tələbə münasibətləri və bu münasibətlərin təlimin keyfiyyətinə təsiri və başqa mövzularda məruzələr dinlənilib. Valideynin məktəbə münasibəti, müəllimin şagirdə münasibəti humanist prinsiplər üzərində qurulmalıdır və bugünün 21-ci əsrin tələblərinə tam cavab verməlidir. Konfransda iştirak edən tələbələr gələcəyin müəllimləri olduğu üçün bu təlimlərin əhəmiyyətli olduğunu qeyd ediblər. Bir müəllimin şagirdə təsir göstərməsi üçün onu ilk öncə tam olaraq müəllim şəxsiyyətinə yetişməsi lazımdır. Konfransda bildirilib ki, müəllim peşəsi təkcə öyrətmək və tərbiyə etməklə məhdudlaşmır. Müəllimin başlıca vəzifəsi təlim prosesini idarə etməkdir. Ali məktəblərdə təlim-tərbiyə prosesində müəllim və tələbə arasında qarşılıqlı münasibət düzgün qurulmalı, müəllim və tələbələrin bir-biri ilə informasiya mübadiləsi təşkil edilməlidir. Emin Vaqifoğlu, Fərqanə Səfər, Space Quba.